Bryansk vilayətində Ukraynalı diversantlarla döyüş başlayıb. Publicaz tas agentliyinə istinadən xəbər verir ki, Rusiya hüquq mühafizə orqanları Bryansk vilayətinin ərazisində Ukraynalı diversantlarla toquşmanın başladığını bildirir. Bir qrup Ukraynalı diversant iki kəndə soxulub. Kəndlərdən birində yerli sakinlər girov götürülüb. Rusiya qvardiyası onlarla döyüşməyə başlayıb deyə bildirib. Qeyd olunur ki, qarşıdurmalar zamanı din sakinlər arasında öləm və yaralananlar var. Bundan əvvəl Bryansk vilayətinin qubernatoru Aleksandr Bogomaz bildirmişdi ki, Ukraynaya məxsus diversiya kəşfiyyat qrupu Lubetsany kənd ərazisinə daxil olub və avtomobil atəşə tutub. Onun sözlərinə görə bir yerli sakin həlak olub, 10 yaşlı uşaq isə yaralanıb.